Xaçmazda Şəhid Rəhim İmamov küçəsinin sakinləri dəmir yolunun üst hissəsindəki körpüdən şikayətçidirlər. Onlar bildirir ki, illərdir körpüdən istifadə ediblər. Son bir neçə il ərzində körpü qəzalı vəziyyətə düşərək aşıb. Ancaq o vaxtdan bugünə qədər dəfələrlə müraciət olunsa da, körpü bərpa edilməyib. Sakinlər də öz həyatlarını təhlükəyə ataraq dəmir yol xəttinin üzərindən keçməyə məcburdurlar. Deməli, bu tumbalar bu körpü tikiləndə söktülər. Bir tumbanı 3 günə söktülər. İçində armatur yazadı. O deməli şiverlilər də orada yeri qalıb deyə kölgə kimi. Ora kimi pləkən idi. Bu dağıldı, körpü uçdu. Dəmir yolu işçiləri apardılar bunu. Mənim harasa ötürdülər, bilmirəm. Bunlar da dedi ki, bu körpü varsa, deməli bu körpünü bərpa eləmək lazımdır. Burada uşaqlar var. Mənim 75 yaşım var. Bu kişinin 82 yaşı var, 83 yaşı. Buradan yeriyirik biz. Bəs bu səbada buranı indi Allah qoysa, setka qoyur deyirlər, güvə çəkəcəklər. Bəs biz hardan keçəcək? Nətər olacaq bizim işimiz? Uşaqlar, körpü uşaqlar məktəbə gedib gələn var. Axsaqqal kişiyəm mən gözümü görmür. O körpü söktülər, o körpünü apardılar, bunu da apardılar. İndi deyir, yox, biz yiyi dövür. Sən niyə dövür, sən niyə sökürsən buranı, atam? Sakinlərin sözlərinə görə körpü olmadığı üçün onlar 10 kilometr əlavə yol qət edirlər. Məktəbə gedən uşaqların isə valideynsiz bu dəmir yolu xəttindən keçməsi mümkün deyil. Buradan bir dənə dəmir içsə, 1000 dənə adam gəlir. Ancaq belə bizə baxan yoxdur. Bunun qocası var, uşağı var, yaşlısı var, qonağı var, məktəbə gedəni var. Uşaqları mütləq görək, kimsə aparsın o isə, kimsə gətirsin. Belə şey. Burada da, hə, burada da hələ burada. Nə təkcə nə yolumuz yoldu? Gəlin. Bəlkə 20 ildir. Yo, yo, nə köçdür? Hə, bu axırıncı heç, hə. Ay, nə gedə bilmirik bu qoyduqların da oğluşa qırı tökür. Bəli, istəyirəm ki, burada bir daha körpü olsun, özüm xəstəyəm. Beyli bağlayır, ayaqları bağlayır, gidib gələ bilmirəm. Xahiş edirəm, körpü düzəltsinlər. Beylimdə axıraq xəstəlik var və əlimlə tutub gecdir, məsələ gecə bilmirəm. Körpü olsa, özüm gəlib keçə bilərəm. Oralar da daşlıqda ilişir, ayağım yıxılıram, gecə bilmirəm. Uşaqlarınız oxuyur da? Uşaqlarım, dəvələrim oxuyur, bəli. Oxuyur, çətinliyini aparırsınız da? Bəli, yol yaxşı dögül, aparıb getirə bilmirəm. Onu da qeyd edək ki, körpünün aşmasından sonra bir neçə şəxs qatar vurma hadisəsi ilə üzləşib. Emin Kərimov, Cabir Məmməd, Səs TV, Xaçmaz.